Prezident İlham Əliyev investisiya təşviqi sənədinin verilməsini nəzərdə tutan strateji investisiya layihələrinin istiqamətlərinin təsdiq olunması haqqında fərman imzalayıb. RTV Azərbaycan istinadən bildirir ki, fərmana əsasən investisiya təşviqi mexanizminin təkmilləşdirilməsi ilə bağlı əlavə tədbirlər Azərbaycan Respublikası Prezidentinin investisiyaların təşviqi ilə bağlı əlavə tədbirlər haqqında 2016-cı ilin 18 yanvar tarixli 745 nömrəli İnvestisiya təşviqi sənədini almış hüquqi şəxslərə və fərdi sahibkarlara texnikanın, texnologiya avadanlıqların və quruqların idxalı üçün təsdiq edici sənədin verilməsi qaydasının təsdiq olunması, Azərbaycan Respublikasının Vergi Məcəlləsində dəyişikliklər edilməsi haqqında Azərbaycan Respublikasının 2016-cı ilin 19 yanvar tarixli 107-VQD nömrəli qanununun tətbiqi və Azərbaycan Respublikası Vergi Məcəlləsinin təsdiq olunması, qüvvəyə minməsi və bununla bağlı hüquqi tənzimləmə məsələləri haqqında Azərbaycan Respublikası Qanununun və bu qanunla təsdiq olunmuş Azərbaycan Respublikası Vergi Məcəlləsinin tətbiq olunması barədə Azərbaycan Respublikası Prezidentinin 2000-ci il 30 avqust tarixli 393 nömrəli fərmanında dəyişikliklər edilməsi haqqında Azərbaycan Respublikası Prezidentinin 2016-cı il 15 fevral tarixli 797 nömrəli fərmanında dəyişiklik edilməsi barədə 2016 il 20 aprel tarixli 877 nömrəli fərmanlarında dəyişiklik edilməsi və investisiyanın həyata keçiriləcəyi iqtisadi fəaliyyət sahələri. İnvestisiya layihəsinin həcmi ilə bağlı minimal məbləğ və həyata keçiriləcəyi inzibati ərazi vahidlərinin təsdiq olunması haqqında 2016-cı il 20 aprel tarixli 878 nömrəli fərmanının ləğv edilməsi barədə 2022-ci il 20 dekabr tarixli 1913 nömrəli fərmanın icrası ilə əlaqədar investisiya təşviqi sənədinin verilməsi nəzərdə tutulan strateji investisiya layihələrinin istiqamətləri təsdiq olunub. Nazirlər Kabineti və İqtisadiyyat Nazirliyi bu fərmandan irəli gələn məsələləri həll etməlidirlər.